في القرآن الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الذين كفروا وسدوا عن سبيل الله زدناهم عذابا فوق العذاب بما كانوا يفسدون ويوم نبعث في كل أمة شهدا عليهم من أنفسهم وجعنا بك شهدا على هؤلاء نزلنا عليك الكتاب تبيانا لكل شيء وهدى ورحمة وبشرى للمسلمين صدق الله العلي العظيم عباد الله أوصيكم ونفسي بتقوى الله جمال پیغمبر صلوات الله عليه Allah Teala Kur'an-ı Kerim'de böyle buyurur. Eş-Şura suresinin 42. ayetinde İnnemes sebilu alellezine yezlimunen nase ve yebğuna fil ardı bighayril hak ulaike lehum azabun alim. Sallallahu aleyhi ve sellem. Ahiret kazancı olan ilahi ceza ancak deyir insanlara zulüm edenlere. İnnemes sebilu alellezine yezlimunen nase. Deyir ceza ancak insanlara zulüm edenlere, yer yüzünde fitne fesat töredenlere verirler. Mehz belirlerini şiddetli azap gözleyir. Ulaike lehum azabun alim. Onlarındır. Azab, əziyyət onlara məxsusdur. Onların payıdır. Yəni, hər bir növ fitnə və fəsad törətməmək, fitnəni özündən uzaq etmək. Daha yaxşı olar ki, Allahın sevimli bəndəsi olması üçün Allah kəlamlarını eşidib və Allah yolunda olmağı özümüzə öyrədək. Başda mən olmaqla hamımız. Onda Allah bizim hamımızdan razı qalacaq. Və hər zaman da biz Allah'ın sevimli bəndəsi olması üçün Allah özünü bizə bizi özünə üzr istəyən dost etməsi üçün addımlar atmalıyıq və o addımlar çox da çətin deyil və yaxud da heç bir çətinliyi yoxdur. Sadəcə olaraq fitnə, fəsad törətməyən işlərin dalıca getsək nəfsimizi özümüzə qalib yox, bizi nəfsimizə qalib etsək, özümüzü nəfsimizə qalib etsək, o zaman Allah'ın sevimli bəndələrindən ola bilərik. O bizim istəyimizdən asılıdır. Bizim daxili aləmimizdən asılıdır. Bizim nə cür Allaha inancımızdan asılıdır. Əgər biz Allaha inancımız olarsa və Allaha yəqin və yəminimiz olarsa, inşallah o zaman Allahın sevdiyi bəndələrdən ola bilərik. Yox, əgər inancımız zəif olarsa, onda mən Allahın sevmədiyi bir bəndəyik. Çünki hər zaman biz danışdıqda Allahı zamin gətiririk. Onu təkid etmək üçün, bir şeyi ki, inandırmaq üçün, deyirik ki, Allaha and olsun. Allah Subhanə və Teala Hazreti Peyğəmbər Aleyhisselama buyurur ki, o insan ki, sözündən sonra, yəni onun düz olmasını ispat və sübütü üçün məni yəqin qoyursa və mənə qəsəm and içirsə, o and içməyinin nəticəsində mənim pak və pakizə olduğumu duyur və hiss edir onu deyir. Və deyir, vay o haldan ki, o insan yalan deyir və yalanın müqabilində fitnə deyir, onun müqabilində mənə and içirsə, ya Peyğəmbər, o mənim izzətimi tanımır. O mənim Allah olmağımı tanımır. Əgər tanısaydı, and içməzdi. Əgər dəyər verməyi bacarsaydı, and içməzdi. Əgər həyat həri olsaydı, and içməzdi. Əgər xəcalət çəksəydi, and içməzdi. Əgər qeyrəti olsaydı, and içməzdi mənə. Ya Peyğəmbər, o insan dəyəri itirib, dəyərini itirib, ona görə belə and içir. Dəyərini itirməsəydi, mənə and içməzdi yalanla. Fitnə söyləyir, yalan söyləyir, ev yıxır, amma and içir mənim cəlalıma, izzətimə. Məyər məndən qoxmur bu, ya Peyğəmbər? Məyər biz qoxmuruq mu Allahdan belə and içirik? Məgər o qədər biz şeytanın yolundayıq. Allah bizi şeytanın yolundan uzaq eləsin inşallah.
Cemal-i Peygamber salavatı. Hazreti Emir-el-Mü'minin Ali ibn Abi Talib aleyhisselamın özünün büyük şəxsiyyətləri sahabelerinden olan Nuh adında, Nuh Bəqqali adında bir yaxın sahabesi vardı. O Hazreti Peygamber Emir-el-Mü'min Ali ibn Abi Talib'e suallar edir ve onun cevabını istedir. Ve böyle bir hadis böyledir ki, mənə zidni, yani mənə nəsihət et ya Emir-el-Mü'min aleyhisselam. Ve onu istedim ki sizin için bugünkü gün için daha çok lazım olan, bize daha çok lazım olandır. Bakmayarak ki 1400 yıl üstünden ötür, ama bu hadisin biz insanlara daha çok faydası olar. Eşitse inşallah. Ennav Bakkaliye qala ateytu Emir-el-Mü'minin ve huve fi rahbeti mescidil kufe fekultu. Deyir, mən geldim Hazreti Emir-el-Mü'minin Ali ibn Abi Talib'in aleyhisselam'a Nuh deyir. O deyir Küfe'de, Küfe mescid, Küfe'de, Küfe mescidinde idi. Fekultu deyir. Esselamu aleyke ya Emir-el-Mü'minin ve rahmetullah ve berekat. Geldim, daxil oldum Küfe mescidine, salam verdim Emir-el-Mü'minin'e ki salam olsun, Allah'ın salamı olsun sana ya Emir-el-Mü'minin. Ve kâle ve aleyke selam ve rahmetullah ve berekat. Cevabında buydu ki aleyke selam ve salam olsun, Allah'ın bereketi, salamı sana olsun. Fekultu lehu. Ve mən deyir, salamın cevabını alandan sonra fekultu lehu, dedim ona. Yani Emir-el-Mü'min Ali ibn Abi Talib. Nuh deyir. Ya Emir-el-Mü'min, ey Emir-el-Mü'minin, ey müminlerin emiri, izni. Fekale ya Nuh. Deyir, dedim ya Emir-el-Mü'minin, izni. Mənə deyir, mu'ize et. Mənə öz bildiklerinden de, mu'ize et mənə, nəsihət ver mənə. Deyir. Fekale, dedi Emir-el-Mü'min, dedi fekale, Nuh. Ya Nuh, ey Nuh. أحسن تحسن إليك فقل أحسن تحسن إليك deyir, yaxşılıq et, yaxşılığı görəcəksən, yaxşılıq et, yaxşılıq səni qarşılayacaq aleykəssalam. فقل de zidni və dedim ki ya Emir-el-Mü'minin artır, yenə de davam et, deyir ya Emir-el-Mü'minin. فقل فقال ya Nuh irham turham deyir, mənə buyurdu ki ey Nuh rahmet. Bir şey olanda rahmet, rahimli ol, turham, sana da rahmet senler. Fakul de zidni ya Emir-el-Mü'minin. Dedim ya Emir-el-Mü'minin artırım, yine de de bana, bir şey de bana, beni boş bırakma, benim ihtiyacım var. Zidni, bana mucize et. Kale ya Nufu, dedi ey Nuf, kul hayren tüzker bi hayrin, bi hayrin. Deyir, hayırlı ol, hayırlı iş gör yine, seni de hayır görsün. Fakul de zidni, dedi artır yine. Ya Emir-el-Mü'min, ey Emir-el-Mü'min, qala iştenebil gaybete fe inneha idamu kilabin nar. Bak, buraya gelmek istiyordu. Deyir, qala iştenebil gaybete. Dedi, ya Nuh, iştenebil gaybete. Gaybetten iştinab et. Gaybetten, gaybet demekten uzak ol, hezer et o günden. Fe inneha idamu kilabin nar. Bəs, hakikaten de gaybet etmek cehennemde itin yemeğidir. Kilabun nar. Sümme qala la, qala. Sonra dedi qala. Dedi qala aleyhisselam. Dedi yani Emir-el-Mü'min aleyhisselam buyurdu. Ya Nufu kezibe. Dedi yalan deyir ey Nuf. Men za'ama ennehu vulide min halalin. O insanlar ki dedi ki ben halaldan doğulmuşam. Ve huve ya'kulul lahmul nasi. O insanların eğer ətini yiyəcəksə, yəni qeybət eləyəcəksə, bil qeybəti, yəni qeybət edəcəksə. Və kəzibə mən zəamə ənəhu vulidə min həlalin. Və o insanlar da deyir, halaldan doğulduğunu iddia edirlər, onlar deyir, yalan deyirlər. Və huvə yubqizuni və yubqizul əimməti min vuldi. O insanlar ki, məni və məndən olanları, mənim evladlarımı qəzəbləndirəcəklərsə, yəni Allahın yolundan çıxacaqlarsa. Ve kezibe men za'ama ennehu vulide min halali. Ve o insanlardaki yalan deyirler ki ve huve yuhibbun zina. Ve o insanlar ki deyirler ki biz halaldan hakikaten doğulmuşuz iddiaçıdırlar. Ve huve yuhibbun zina. O insanlar ki zina edirler, kezibe de yalan deyirler. Onlar halaldan doğulmayıblar. Ve kezibe men za'ama ennehu ya'rifullah azze ve celle. O insanlar deyir ki yalan deyirler ki
من زعم أنه يعرف الله عز وجل. Onlar iddia edirler ki ben Allah Subhanahu ve Taala'nı tanıyorum. Onun celalını tanıyorum. Ve huve müşteri ala maasi. Ama o der müşteridir maasi. Günah etmeye, yani fitne fesat diyor etmeye. Müşteri. Fitne fesadın müşterisidir. O işi görendir, o işi sevendir bu manada. O diyor ki ben halaldan olmuşum ki bu ama o bu işi görür yok diyor. Kulle yevmin ve leylin. Bütün gece ve gündüz bu işi görürse bir o diyor iddia eder ki halaldan olmuşum o sehf eder. Ya nafu ikbel vasiyeti. Ey nuf diyor benim sana dediklerimi kabul et. Yattan çıkartma. La takunanna naqiban ve la arifan ve la aşa aşşaran ve la bariden. Olma yine zalimin, zulmün yanında. Hatta her hansı bir iş sana verseler de, ister hesaplayıcı olasan, ister her bir kömekçi olasan, onların hiçbir yanında bu işlerin, yani zalimin yanında hiç zaman olma yine. Ya nafu sil rahimeke, yecidillah fi umrike. Der ey naf, sil rahimeke. Sile-i rahimet yakınları var, azizler var, komşu var, kimler ki var, tanıyırsan onları, onlara sile-i rahimet. Onları kat etme, yani kesme yine onları. Zidillah fi umurike. Allah da senin ömrünü artıracak zidillah. Allah dil ömrünü artıracaktır. Ve hassin halqaka. Ve senin hulqunu güzel edecektir, ahlakın güzel edecektir. Yuhaffifillah fi hisabike. Ve kıyamet gününde değil, o mahşer ayağında, o çetin gününde bu ettiğin işe göre ki sileye rahim etmişsen yuhaffifillah fi hisabike. Allah Teala senin hesabını yüngül edecek. Ahsan denecek. Sen rahat gideceksin oradan. Ama bir tane ne et? Sile-i rahim et. Atavana vaktar, bazı kardeşi vaktar. Onların yakınlarına dey, onlara kömek ol. Ya nevfu, in serreke en tekune ma'i yevmel kıyame fe la tekun lizzalimine mu'inem. Ey nevf deyir. İstiyorsan ki kıyamet gününde sen benim yanımda olasan, فَلَا تَكُنْ لِلْزَالِمِينَ مُعِينًا. Zalimlere baş eğme yine, onların yakında olma yine, onlara kömek etme yine deyir. يَا نَوْفُ مَنْ أَحَبَّنَا كَانَ مَعَنَا يَوْمَ الْقِيَامَةِ. Deyir ey nevf, yattan çıkartma. مَنْ أَحَبَّنَا كَانَ مَعَنَا يَوْمَ الْقِيَامَةِ. Kim bizleri isteyecekse o bizden olacak. Deyir ne zaman? Ya emir el müminin. يَوْمَ الْقِيَامَةِ. Kıyamet gününde deyir bizden olacak. وَلَوْ أَنَّ رجلا احب حجرا لحشره الله معه. Dil hatta bir insan bir taşa bile bir muhabbeti olsa taş ola kıymeti bir şey olmuyor. Ama o insan o taşı bile sevir lahşara Allah. Allah diyor kıyametin gününde hemen o taşla onu mahşere çıkartacaktır. O sevgi ki taşa var onun onu ondan çıkartacak. Yani kimin muhabbeti neye olacaksa bu dünyada çok kimi neyse çok istiyorsa muhabbeti ona bağlayıpsa Allah Subhanahu ve Teala kıyamet gününde onu onunla haşere çıkaracak. Aşkar edecek diyor. Ya nevfu iyyak en tetezeyyana linnasi ve tubari ve tubarizallah bil maasi ve yefz ve yefzahaka Allah yevme telqaha. Ya nevfu ihfaz anni ma aqulu leke tenel bihi hayra dünya vel ahire. Dir ey nuh bil ve agah ol. Ey nuh dir. Herkes ki bizi sevse kıyametin günü bizimle birlikte olacak dir. Ama herkes ki eğer bir adamın ey nuh dir cemaat için bezenip günahlar üzüstem. Dir ey nuh cemaat için bezenip günahlar vasıtasıyla Allah'la dir mübarize etmekten kork. Cemaat için bezenip Allah'la mübarizə etməkdən deyir qorx günən ya nuf. Əks halda deyir Allah səni onunla görüşəcəyin zaman qiyamətdə rüsva edəcəkdir. İnsanlar üçün bəzənir, bir insan üçün bəzənir, bu Allahı sevmir. Amma sən onun üçün bəzənirsən, onun üçün yaxşı olursan, onun xidmətində dayanırsan, ona qulluq edirsən, ona kömək edirsən, onun yanında olursan, deyir Allah deyir ki onun yanında olma, o sevilmeyen bir bəndədir. Sən də bilirsən Allahın sevmədiyi hərəkətləri eləyir. Onun yanında olma. İnsan üçün bəzənib qiyamətin günündə deyir səni rüsva edəcək. Mənim sevmədiyim bəndə üçün bəzənirsənsə, ona kömək olursansa, mən qiyamətin günündə səni rüsva edəcəm. Bir sonra deyir ki, ey nov,
Senin için dediklerimi öğren ve koruyup sakla ki bu dünya ve ahiret hayırlarına nail olasın. Bu dünya ve ahiret hayırlarına nail olasın. Gelin biz de ellerimizi kaldırak bu cümle gününde. Ellerimizi Allah'ın dergahına ve Allah'tan böyle bir şey istiyor ki bari Hudaya seni an verir izzeti ve celalı ve bu kadar okuduğumuz Kur'an ayelerini ve Emir-i Müminin Ali ibn Abi Talib'in buyurduklarını öz sahabesi için buyurduklarından ibret götürür inşallah bari Hudaya. İzzetin celalın azametinin hatırına o ki bizi bir dünyaya getirmişsen, o ki merhaleli olarak bu dünyaya gelmişiz. Evvel ata belinde, evvel alem-i zerde nütfeydik, zerreydik. Sonra ata belinde bir müddet, sonra ana rehninde bir müddet, sonra bu dünyadır. Ve bundan da sonra Kur'an-ı Kerime ve İslam'a esasen, inandığımıza esasen cennet ve cehennem var. Ve bizi müminleri, Müslümanları cennetle müjdelendirmişsen ilahi. Sana an veririm öz izzetin, öz celalın, öz azametinin hatırına bu cemi, tüm Müslümanları, seni sevenleri, Ehl-i Beyti sevenleri, Kur'an'ı sevenleri evvela günahların üstüne hep kalemin çektirin. Ve saniyen ilahi ikinci de odur ki istediğim ya Rabbim Allah bu toplumu da bunların isteyenlerini de bizleri de hamımlıkla cennetle müjdelendir yine. İlahi ettiğimiz emellerimizi sana layık olmasa da İlahi onları kabul eyle yine. İlahi celalın izzetimin hatırına amin diyen dilleri mehşerde lal etme yine. İlahi bu cüme gününde, bu mübarek günde, bu aziz günde ilahi düşmenin tatlığının altından topraklarımız azad olsun ve bizim de bu cennetle, bu Azerbaycan halkıyla şanlı yürüyüşümüz düşmen tatlığı altında olan toprakların azad olandan sonra gidip oranda biz özümüz görebilir ya Rabbim Allah. İlahi sana an veririm öz izzetin, öz celalın, öz azametinin hatırına bizleri kıyametin gününde, mehşer gününde nenemiz hanım Fatime-i Zehra Hazreti Peygamber aleyhisselam ve 12 imam yanında hecaletli karar vermek yine. İlahi ister bu dünyada bilerekten ve bilmerekten bizleri zalimlerle yanbayan karar vermek yine. Ki biz de hilas olabilir, hilas olanlardan olalım inşallah. Gelen günlerimizin kabulü için, dualarımızın kabulü için, bundan sonra kıldığımız namazların kabulü için Cemal-i Peygamber salavat-ı kitabiyye. Gelin kabaka inşallah namazımıza başlayalım. Peygamber ve Ali Peygamber Cemal'ına Allahu Akbar. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alamin.